Herkese teşekkür ederim. Şehrin büyüğün onun yönünden. Teşekkür ederim. Gelmişsiniz. Yardım ediyorsunuz. Dindar kardeşim beyaz. Birinci Qarabağ, ikinci Qarabağ şehirden ve cəmi şehirden düşük daha doğru var. Düzdür biz birinci Qarabağ, ikinci Qarabağ diyor. Ama bugün bir de vətən müharibəsi var. Çok şükür ki bu günleri bizim bu birinci Qarabağda şehit olan şehitlerle ruhda şartlar. Şartlara göre ki biz mənfi düşünmeden özgüsünüzü aldık. Ve bilirsiniz ki oktyabrın 15'inde Ağlı Başkomandan Xan kəndine Azərbaycan bayrağı çıxardı. Bu da son. İndi xırda detallar kalır, orada yaxınlığı dərdini həll olmalı. Yəqin ki, sonları mənə tanıyıb, özümü təqdim eləmədim, üzr istəyirəm. Mən Füzulu Məhdumən, həm birinci, həm ikinci Qarabağ müharibəsində iştirakçı, şəhid ələsində üzvü və hal-hazırda iştirak hissəsində işləyirəm. Həqiqətən də 44 günlük müharibədən sonra bizim cəmiyyətdə bir şəhidsevərlər cəmiyyəti yaranır, könüllü olaraq. Şehitlerimizin hatırası həmşə anılır. Ümumiyyətlə, şehit ailələri həmşə dövlət rəhbərinin, dövlətin qayğısını hiss edir. Ancaq bunu hər şey təkcə dövlət üzərinə yıxmaq doğru deyil. Hər birimiz vətəndaş olaraq biz şehitlere borcluyuq. Və ona görə də hər zaman şehit ailələrin yanında olmalıyıq. O demək deyil ki, maddi cəhətdən. Şəhid ailələri mənəvi tərəfdən qayğı edir daha çoxdur. Çox danışmaq istəmirəm. Amma qısa bir söz deyim ki, 27 sentyabrda biz